Salam əziz abituriyentlər, yenidən xoş gördük hər birinizi. Bugün 25 may 2025-ci il 2-ci və 3-cü qruplar imtahan verdi. 2-ci qrupda düşmüş riyaziyyat suallarının izahın, riyaziyyat suallarının düzgün cavablarını bundan əvvəlki videomuzda paylaşmışıq. Əgər yoxlayacaqsa qısa şəkildə oradan yoxlaya bilərsiniz. Yox, izahlara baxmaq istəyirsinizsə, izahları indi mən sizə təqdim edirəm. İzahları ətraflı şəkildə bu videodan izləyə bilərsiniz. Kanalımıza abunə olub bizi dəstəkləyə bilərsiniz. Əvvəlcədən hər birinizə təşəkkür edirəm. Deməli, suallar normal idi. İnşallah ümid edirəm ki, birinci qruplara da bu formada suallar düşər. Yəni, əvvəlki illərə baxanda çox normal idi suallar. Ümid edirəm ki, bu balların qalxmasına səbəb olmaz ki, çox güman ki, səbəb olacaq. Belə, başlayaq birinci sualımızdan. Birinci sualımızda bizə nə deyir? Birinci sual limit sualdır. Baxaq birinci sualımıza. Aha. Birinci sualda limit en sonsuzluğa yaxınlaşdıqda kök altında 49 n plus kök altında 10 n bölünsün kök altında 16 n. Əslində buna baxan kimi 49 olduğu, kök altında 16 49 olduğu görünür. Hər ehtimala qarşı yenə də davam edib yazsaydınız nə yazacaqdınız? Təbii ki, sürətlə və məxrəci ya ayrı-ayrı məxrəcdə yaza bilərdiniz, ya da ki, sürəti və məxrəci götürərdiniz, bir böləyinə vurardınız. Sürəti də, məxrəci də bir böləyinə vurardınız. Kökün altındakı ifadədən söhbət gedir. Baxın, bunu da kökün altındakı ifadəni bir böləyinə hamısın, bunu da həmçini bir böləyinə vursaydınız nə olacaqdı? Olacaqdı kök altında, bu olacaqdı 49, bu olacaqdı plus kök altında 10 bölünsün n, bu olacaqdı kök altında 16. Bu təbii ki, 0 eləyəcəkdir sonsuzluğa yaxınlaşdığına görə n, məxrəc sonsuz böyüyür 0 eləyəcəkdir. Nə olacaqdı? Kök altında, bir kök altında da yaza bilərsiniz, 16'da 49. Bu da eləyəcəkdir 4'də 7. O da olacaq D variantı. Növbəti sualımız ikinci sual. İkinci sual üçbucaqlara aid olan bir sualdır. ABC müxtəlif tərəfli üçbucağında, gəlin bir dənə ABC müxtəlif tərəfli üçbucağı çəkək. Deməli, ABC müxtəlif tərəfli üçbucağında AB 5'dir, BC 12'dir, B bucağı iti bucaqdır. Mən bunu kör çəkdim, amma bu iti bucaqdır. Bu iti bucaqdır və bizə deyir ki, AC tərəfini ala biləcək tam qiymətlərin sayını tapın. Biz bilirik ki, AC tərəfi üçün ümumi qayda necədir? 5-ci sinifdə keçdiyimiz. AC kiçik olmalıdır 5 ilə 12-nin cəmindən, yəni 17-dən. Böyük olmalıdır 5 ilə 12-nin fərqinin modulundan, yəni neçədən? 12 çıxılsın 5, 7-dən. Düzdürmü? Yəni AC 7 ilə 17 arasından qiymət ala bilər. Digər tərəfdən bu üçbucağın, bu bucağın iti olması üçün AC-nin kvadratı kiçik olmalıdır. AB-nin kvadratı üstə gəlsin BC-nin kvadratı. Yəni AC kvadratı kiçik olmalıdır. AB 5'dir, 25 plus 144'dən kök alsaq AC kiçik olmalıdır 13'dən. Burada iki şey var. Bir AC 7 ilə 17 arasında, bir də 13'dən kiçik olmalıdır. 7 ilə 17 arasında 13'dən kiçik olan tam ədədlər neçədir? 8'dir, 9'dur, 10'dur, 11'dir və 12'dir. Amma 12'ni burada götürə bilmərik. Səbəb, çünki burada bizə deyəndə deyir ki, ABC üçbucağı müxtəlif tərəfli üçbucaqdır. Baxın, burada müxtəlif tərəfli sözü yazdığına görə 12'ni götürməyəcəyiz. Cavab olacaqdı nə? B variantı. İkinci sualda. Nəzərinizə çatdırım ki, bu A variantının, ikinci qrupların A variantı kitabçanın suallarıdır. Üçüncü sualımızı elə burada bunun üzərində yazıb göstərə bilərik, bir də şəkli çəkməyək. Həcmi 729 cm kub olan kubdan tilləri AB bərabərdir 4 cm, AC bərabərdir 7 cm olan BADS piramidası kəsilmişdir. Kubun qalan hissəsinin həcmini tapın. Kubun qalan hissəsinin həcmini tapmaq üçün ümumi kubun həcmindən kəsilib götürülən hissənin həcmini çıxmaq lazımdır. Kəsilib götürülən hissənin həcmini necə tapa bilərik? Təbii ki, çox rahatlıqla tapa bilərik. Əvvəla kubun həcmi A kubu ilə hesablanır. Bu da 729'dur. Nağd buradan biz kubun tilinin 9 olduğunu tapa bilərik. Kubun tili 9'dursa, həmin sözü gedən piramidanın hündürlüyü 9, tillərindən birini zaten özü verib 7, biri də 4. O piramidanın, kəsilib götürən piramidanın həcmini necə taparıq? 3'də 1 vurulsun. Oturacağına bura kimi baxsam, nə olacaq?
Ya da ki, diaqonal yan tilləri qarşılıqlı perpendikulyar olan piramida həcmi kimi də baxa bilərsiniz. İndi mən oturacaq söhbəti ilə getdim. Onda nə olacaq? 7 4-ün 28, 28-in yarısı eləyir 14, vurulsun, hündürlüyü də olacaq 9. 9 ilə bu ixtisar edəndə burada 3 qalacaq, bu da eləyəcək 42. 729-dan da ümumi həcmdən çıxacaqdır 42-ni, onda da cavab nə eləyir? 687. Növbəti sualımız trigonometriya bağlı sualdır. Deməli, 4-cü sualda deyir ki, y bərabərdir 9 üstündə sinus x funksiyasının qiymətlər çoxluğunu tapın. Biz bilirik ki, sinusun özünün, bax, bunun qiymətlər çoxluğu bu funksiyanın təyin oblastına çevrilir. Yəni, bunun qiymətlər çoxluğu nədir? -1, söhbət sinusdan gedir. Müsbət 1 aralığından qiymət alır, düzdürmü? Həmin -1, müsbət 1, y bərabər 9 sinus x üçün, 9 üstü sinus x üçün təyin oblastına çevrilir. Onda -1-i yerinə qoyanda olur 9 üstü -1 cavab eləyir 9-da 1, ən kiçik qiymət. 9 üstü müsbət 1 cavab eləyir nə? 9. Deməli, bu funksiya qiymətlər çoxluğu olaraq 9-da 1 və 9 aralığında nə alacaq? Qiymət alacaq. O da olur nə variantı? D variantı. Növbəti sualımız sadə sualdır. Növbəti sualımız. Bunu bir neçə üsulla həll edə bilərsiniz. 5-ci sualı. Deməli, fx bərabərdir x kvadratı çıxılsın 2x üstə gəlsin 1 funksiyasının artma aralığını tapın. Funksiyanın artma aralığını həm törəmə ilə, həm də adi qaydada bunun qrafikini çəkib bu formada da göstərmək olur. Məsələn, bizim şagirdimiz burada ilə qrafikdən istifadə edir, amma törəmədən rahat şəkildə f'(x) böyük bərabərdir artma aralığını dediyinə görə 0. Funksiyanın törəməsinin 0-dan böyük olduğu aralıqda böyük bərabər olduğu aralıqda artır, kiçik olduğu kiçik bərabər olduğu aralıqda isə azalır. Törəməsi nə eləyir? Bunun 2x çıxılsın 2 böyük bərabərdir 0. Buradan 2x böyük bərabərdir 2-dən, x böyük bərabərdir 1-dən. Yəni 1 müsbət sonsuzluq olacaqdır. Cavab olacaq E variantı. Növbəti sualımız, baxaq, növbəti sualımız neçənci sualdır? Belə. Deməli, 6-cı sualda deyir ki, perimetri 20 metr olan bərabər yanlı trapesiyanın yan tərəfi onun orta xəttinə bərabərdir. Deməli, bərabər yanlı trapesiyadır bizdə. Bərabər yanlı trapesiyadır. Bu trapesiyanın perimetrin verib bizə ki 20 metrdir. Yan tərəfi orta xəttinə bərabərdir. Baxın, əgər bunun yan tərəfinə A desəm, bu da A'dır. Onda belə çıxır ki, bu da A'dır. Oturacaqlarına M ilə N desəm, mən bilirəm ki, M plus N bölünsün 2 orta xəttə bərabərdir. Onda belə çıxır ki, M plus N nəyə bərabərdir? 2A-ya bərabərdir. Bunun üçün xüsusi düstur falan da var. Düstura falan ehtiyac yoxdur. Bu formada eləyə bilərsiniz. Oturacaqların cəmsi 2A-dır. Yan tərəflər də elə 2A-dır. Cəmsi 20-yə bərabərdir. 4A bərabərdir 20-yə. Buradan A-ya bərabərdir 5-ə. Bizdən də yan tərəfi soruşduğuna görə cavab olacaqdır C variantı. Növbəti sualımız 7-ci sual. Baxaq 7-ci sualda bizə nə deyir? 7-ci sualda deyir ki, məktəb olimpiyadasında 200 oğlan 300 qız iştirak edib. Oğlanlar bütün iştirakında neçə faizidir? Oğlan 200-dür, qız 300-dür. Cəmsi 500 nəfər adam var. Oğlanlar bu 500 nəfərin neçə faizi soruşduğuna görə 200 bölünsün 500 vurulsun 100. Bu da eləyəcəkdir 40%. Yəni sadə, rahat 6-cı sinif sualı demək olar ki. Növbəti sualımız 8-ci sualdır. 8-ci sual müxtəlif üsullarla həll edə bilərsiniz. Trigonometrik tənliklərə aid olan sualdır. 8-ci sual. Deməli, sinus x çıxılsın kosinus x bərabərdir nəyə? 0-a. Düzdürmü? Hər iki tərəfi kvadrata yüksəldib bu formada da baxa bilərsiniz. Və yaxud da, məsələn, elə hər iki tərəfi yüksəldirəm kvadrat. Hər iki tərəf kvadrata yüksəldən nə olacaq? Olacaq sinus kvadratı x çıxılsın 2 sinus x kosinus x düzdür. Üstə gəlsin kosinus kvadratı x bərabərdir 0-a. Düzdürmü? Buradan bu eləyir 1 eləyir. Sinus kvadratının kosinus kvadratının cəmsi 1 eləyir. 2 sinus x kosinus x hamımız bilir ki, nədir? Sinus 2x-dir. Sinus 2x-dir, bərabərdir 0-a. Buradan sinus 2x bərabərdir nəyə? 1-ə. 2x bərabərdir. Bu da xüsusaldır. Sinus 1-nə vaxt alır. Pi bölək 2 plus deməli 2 pi k-da. Hamısını da 2-yə bölsəm pi bölək 4 plus pi k. 2 bölək 4 plus pi k. O da eləyəcəkdir C variantı. Başqa necə eləyə bilərik? Burada köməkçi bucaq daxil eləməklə. Yəni, bütün hədləri 1 bölək kökdə 2-yə vurub, köməkçi bucaq daxil edib bu formada da baxa bilir. Və yaxud da kosinusu keçirər digər tərəfə, sinus x bərabər kosinus x o formada da həll eləmək olardı buna. Belə, nəsə, çox uzatmayaq, keçək növbəti sualımızın izahına. 9-cu sual çoxhədlilərə aid olan sualdır, rahat sualdır bu da. Bizə belə bir çoxhədli verib, 3x üstündə 8, üstə gəlinsin bx üstündə 6, çıxılsın x üstündə 5, çıxılsın ax üstündə 8, üstə gəlinsin 2x üstündə 6, üstə gəlinsin 4x üstündə 2 plus 1.
Deyir ki, bu çox ədədinin qüvvəti 5 olsun. A-ya, B-yə elə şey deyir ki, 5 olsun. Ona belə çıxır ki, burada bu qalmamalıdır, bu da qalmamalıdır, bu da, bu da. Yəni burada ən yüksək dərəcə 5 olmalıdır ki, mən ən yüksək dərəcəni 5 kimi götürə bilim. Onda nə etmək lazımdır? X üstü 8-in əmsalı 3-dürsə, burada da X üstü 8-in əmsalı -3 olmalıdır. Mənfisi var, deməli A 3 olmalıdır. Bu belə. Deyək ki, bu getdi. X üstü 6-nın əmsalı burada B-dir. Burada da X üstü 6-nın əmsalı 2-dir. Deməli, bu B-nin yerində -2 olmalıdır ki, bunlar bir-birini apara bilsin. Düzdürmü? Deməli, B də olacaq -2. A-mız 3, B-miz -2. Cavab olacaq. Nə variantı? Təbii ki, D variantı. Köhnədən izahlarımız qalıb. Bunları silək. Bunları silək. Belə. Bunları silək. Davam eləyək. Davam eləyək. Baxaq. Neçəyə? Neçədə qalmışdı olsa, təbii ki, ona. 10-cu sual. 2 dəyişənli xətti tənlik sistemi, yox, xətti deyil, amma 2 dəyişənli tənlik sistemidir, düzdürmü? 10-cu sualımıza baxaq. 10-cu sualımızda bizə belə bir sistem işarəsində hələ də yaxşı yaza bilmirəm. X üstü 2 çıxılsın 6x, y üstə gəlsin y kvadratı bərabərdir -47. Bir də x çıxılsın 1 bərabərdir, x çıxılsın y bərabərdir 1. Bizə deyir ki, xətti tənlik sistemində x, y hasını tap. Yəni, durub burada x, y-i adlı tapmağa ehtiyac yoxdur. Bax, bir neçə cür yaxınlaşa bilərəm. Burada fərqin kvadratı yaradıram və yaxud da bunun hər iki tərəfin kvadratı yüksəldirəm. Mən götürüb bunun hər iki tərəfin kvadratı yüksəldirəm. X minus y bərabərdir 1. Kvadrata yüksəldirəm. Olur. X kvadratı, düzdür. Çıxılsın 2xy, üstə gəlinsin y kvadratı bərabərdir 1-ə. Buradan x kvadratı üstə gələ y kvadratının əvəzinə 1 plus 2xy yaza biləcəyimi görürəm. Və gəlirəm burada yazıram. Bax, x kvadrat plus y kvadratının əvəzinə 1 plus 2xy yazıram. Çıxılsın 6xy də zaten burada var. Bərabərdir -47. Bu -4xy eləyir. -1 də keçir o yüzden -48 olur. xy nəyə bərabər olur? 12'yə. Cavab olur 12. C variantı. Növbəti sualımız 11-ci sual. 11-ci sualda bizdən nə istəyir? Baxaq görək. 11-ci sualda da deyir ki, müstəvidən 8 desimetr məsafədə olan nöqtədən müstəviyə uzunluğu 16 desimetr olan mail çəkilmişdir. Tamam, bu olsun bizim müstəvimiz. Bu müstəvidən hansı məsafədə? 8 desimetr məsafədə. Baxın, bu müstəvidən 8 desimetr məsafədə olan bir nöqtə olsun. Məsələn, olsun M nöqtəsi, burada olsun A nöqtəsi. Bu 8 desimetr. Desimetri nə edirik? 8 yazaqda, düzdürmü? Mail olan nöqtədə müstəvi 16 cm uzunluğunda mail çəkir. Belə bir mail çəkdir. Bu mailin uzunluğu 16 desimetr daha doğrusu. Bu da mailin proyeksiyası olsun. Düzdürmü? İndi bizə deyir ki, perpendikulyar mail üzərindəki proyeksiyasını tapın. Baxın, perpendikulyarın, nəyin? Perpendikulyarın. Söhbət bu perpendikulyardan gedir. Mail üzərindəki proyeksiya. Perpendikulyarın mail üzərindəki proyeksiyasını tapmaq üçün buradan bir hündürlük endirirəm. Heç də burada deyirəm ki, bax, bundan məndən tələb etdiyi bu perpendikulyarın mail üzərindəki proyeksiyasına x deyirəm. Mən bilirəm ki, burada 90 dərəcə daxil. Düzbucaqlı üstbucaqda, düzbucaq təpəsində hipotenuza çəkilmiş hündürlük söhbəti varsa, metrik münasibətdən bilirəm ki, 8-in kvadratı bərabərdir, x vurulsun 16. Yəni, katetin kvadratı bərabərdir, katetin hipotenuz üzərindəki proyeksiyasının vırılsın bütöv hipotenuz. Buradan da 64 bölünsün 16 x bərabər olur 4'ə. Bu formada, bu da rahat sual idi. Sonra növbəti sualımız 12-ci sual. Baxaq görək 12-ci sualda bizə nə deyir? Bowling liqasının oyuncularının nəticəsi və eyni nəticə göstərən oyuncuların sayı cədvəldə göstərilmişdir. Verilmiş nəticələrin medianı ilə modasının fərqini tapın. Nə ilə nəyin fərqini tapmaq lazım? Bir də baxın, medianı ilə modasının. Median, bir də moda. Moda ən çox təkrarlanandır. Mən də baxıram ki, ən çox təkrarlanan burada nədir? 130'dur. Düzdür? Çünki 4 dəfə 130 deyib. Buraya yazıram moda. Modanı tapdım artıq. 130'dur, xeyirli olsun. Qaldı median. Medianı tapanda nə edəcəm? Təbii ki, sıra ilə düzmək lazımdır. Ən az neçədir? Ən az diqqətli olmaq lazımdır. 125 2 dəfə. 125 bax buraya yazıram 2 dəfə. Sonra arxasıca gəlir 130. 134 dəfə. Sonra arxasıca gəlir 135 2 dəfə. Sonra arxasıca gəlir 140 neçə dəfə? 1 dəfə.
145 3 dəfə və 150 neçə dəfə? 2 dəfə. Cəmsi neçə dəfədir? Əgər ortada qalanı tapsaq, elə median olacaq. İkisi qalıbsa toplayıb 2-yə bölmək lazımdır. 2, 4, 2, 8, 9, bu da 5, 14. Deməli, ortadakı 2 dənəni tapmaq lazımdır. Əgər 15 dənədirsə, bax, buradan 2-sini silirəm, buradan da 2-sini silirəm. Düzdür? Bax, buradan 4-ünü silirəm, buradan 4-ün. 3, 1, 4, buradan da 4-ünü silirəm. Ortada bu ikisi qalır. Deməli, 135 toplayacağım, 135 böləcəm 2-yə, medianı tapacağım, olacaq 135. Medianı da tapdım, 135. Məndən də bunların fərqini soruşurdu. 135 çıxılsın, 130, cavab olacaq 5. Bu olacaq nə variantı? E variantı. Növbəti sualımız 13-cü sual. Baxaq, 13-cü sualımıza görək bizdən nə istəyir 13-cü sualda. Ədədi silsilənin ilk 10 həddinin cəmi 220-dən böyük, 260-dan kiçikdir. Bu silsilənin birinci həddi 7 və bütün hədləri natural ədədlər olarsa silsilə fərqini tapın. Ədədi silsilənin ilk 10 həddinin cəmi 220-dən böyükdür. İlk 10 həddinin cəmi necə tapılır? S10 bərabərdir. Deməli, 2 dənə A1 plus 10 minus 1 dənə D. D-miz yoxdur da, düzdürmü? Bölünsün 2, vurulsun 10. Burada 10 ilə bunu ixtisar eləsəm 5 qalacaq. S10 bərabərdir. Deməli, kəsr xəttinə artıq ehtiyac yoxdur. 2 dənə A1 plus 10 minus 1 dənə 9 deyir da, düzdürmü? 9D vuraq neçə? 5. Belə bir ifadə aldım. Bu silsilənin birinci həddi 7'dir. Birinci həddini də verib 7. Deməli, S10 bərabərdir. 2 vurulsun 7 üstə gəlinsin 9D. Vuraq 5. Tamam. İndi bunu gətirirəm, yazıram bura. 14 üstə gəlinsin 9D. Vurulsun 5. Neçə ilə neçə arasında? 220-dən böyüdür. Böyüdür 220-dən. 260-dan kiçikdir. Kiçikdir 260. Düzdür. Hamısını 5'ə bölsəm. Hamısını 5'ə bölsəm. Burada nə qalır? 4 dəfə 44 kiçikdir. 14 plus 9D kiçikdir. Bunu da 5'ə böləndə 5 dəfə 25, onda da 2 dəfə. Hamısından da 14 çıxıram. Burada nə qalır? 30 qalır. Düzdür. 9D. Burada da qalır 14 çıxanda 38. Düzdür. İndi bizə nə deyirdi burada? 9 bütün hədlər natural ədədlər olarsa silsilə fərqini tapın. Bütün hədlər natural. Bir də 9'a bölürəm. 9'a böləndə, deməli 9'a böləndə bu olur 9'da 30. D bu da olur 9'da 38. Tamını ayırsam bunun olacaq 3 tam 9'da 3. D bu da olacaq 4 tam 9'da 2. İndi baxın, D 3 tam 9'da 3 ilə 4 tam 9'da 2 arasındadır. İndi natural ədəddirsə bunun əgər bütün hədləri, təbii ki D də natural ədəd çıxmalıdır. D də bu aradan nə çıxa bilər natural ədəd? Ancaq və ancaq 4 çıxa bilər də. Yəni 3 tam 9'da 3 ilə 4 tam 9'da 2 arasında 4 ola bilər. Ona görə də cavab olacaq 4, yəni C variantı. Belə. Baxaq növbəti sualımıza. Növbəti sualımız 14-cü sual. Bunu niyə sildik? Heç ehtiyac yox idi silməyə. Keçək bura, 14'ü də burada yazıq. Lazım olar sonra. Loqaritma 3 əsasından x kvadratı plus x plus 3 kiçik bərabərdir 2 bərabərsizliyin ən kiçik həllini tapın. Bu bərabərsizliyi həll eləmək üçün loqaritma 3 əsasından x kvadratı plus x plus 3 kiçik bərabərdir. Loqaritma 3 əsasından 3 üstü nə yazacağım? 2. 3 üstü 2 də nə eləyir? 9. Düzdürmü? Yəni bu 2'nin əvəzinə loqaritma 3 əsasından 9 yazdım. Loqaritmanın əsası nədir? 1'dən böyükdür. Onda bərabərsizlik işarəsi olduğu kimi qalır. X kvadratı plus x plus 3 kiçik bərabər 9 bərabərsini həll eləyirəm. Amma eyni zamanda x kvadratı plus x plus 3 nə olmalıdır? Böyükdür 0 olmalıdır. Çünki mənfi ola bilməz loqaritma altı ifadə. Bu bərabərsizliyi həll eləyəndə x kvadratı plus x minus 6 kiçik bərabərdir 0.
Bunun da x1 bərabərdir -3, x2 bərabərdir neçəyə? 2-yə. Bunun kökü olacaq -3 ilə 2 arasında, qapalı -3 ilə qapalı 2 arasında olur. Digər tərəfdən bunu həll eləsəm, bunun kökləri nədir bəs? Bu zaten həmişə sıfırdan böyükdür onsuz da. Çünki bunun diskriminantına baxanda görürəm ki, diskriminantına baxanda 1 çıxılsın 12 olur. Bu da onsuz da kiçikdirsə sıfırdan, a da sıfırdan böyüksə bu həmişə müsbət ədəddir. Deməli, bunun həlli, yəni bu loqaritmik bərabərsizliyin həlli -2 aralığı olur. Ən kiçik həllinin soruşduğuna görə bizdən ən kiçik həlli olacaq nə? -3 E variantı. Belə. Növbəti sualımız 15-ə baxaq. 15-də nə deyir? Deməli, Z1 bərabərdir 3 plus 2i. Z2 bərabərdir 2 minus 3-də 1i. Kompleks ədədlərinin hasilini deyir, tapın. Deməli, Z1 kompleks ədədini Z2 kompleks ədədinə vurmaq üçün 3 plus 2i-ni adi qaydada 2 minus 3-də 1i-yə vurmaq lazımdır. 3 üçün 6 minus i plus i minus 6-da 1 i kvadrat. Buradan i'lər gedir. 6-da 1 kvadrat müsbət 6-da 1 eləyir. Çünki kvadrat -1-dir. 6 tam 6-da 1. Bu da eləyir 6-da 37 A variantı. Növbəti sualımız 16-cı sual. Baxaq görək 16-da nə deyir. A3, B də 2B. Nöqtələri koordinat başlanğıcı nəzərən simmetrik olarsa. Koordinat başlanğıcı nəzərən simmetriyada nöqtənin koordinatları işarəsinin əksinə dəyişir. Yəni, onda A -2 imiş, B də -3. D variantı. Çox rahat. 6-cı sinif sualdır yenə bu da. 17-ci sual. Paralelogramın hündürlükləri 6/3 cm və 8 cm. Onlar arasında bucaq 60 dərəcə paralelogramın sahəsini tapın. Baxın. Bu bizim paralelogramımız. Paralelogramın hündürlükləri biri 6/3'dür. 6 6 36, 3'ə vuranda 108. Deməli bu böyük hündürlükdür. 6/3. Digər hündürlüyü isə 8 santimetrdir. Düzdürmü? Və bunlar arasındakı bucaq 60 dərəcədir. Burada 90 dərəcədir. İndi onda bu paralelogramın bu bucağı neçə dərəcədir? 120 dərəcədir. 120 dərəcədirsə onda bir tərəfə bitişik bucaqların cəmi nə olmalıdır paralelogramın? 180 dərəcə olmalıdır deyə onda bu bucağa mən 60 dərəcə deyə bilərəm. Bu 60 dərəcədirsə onda bura 30 dərəcədir. Eyni qaydada burada 30 dərəcədir. Düzdürmü? İndi buradan nə çıxır ortaya? Buradan o çıxır ki ortaya. Bura 8-dirsə, bura 8-dirsə, 30 dərəcəli bucağın qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Onda qarşı katet bu 8 bölünsün kökdə 3'dür. Düzdür? Bu 8 bölünsün kökdə 3'dür. 8 bölünsün kökdə 3'dür. Onda bura 16 bölünsün kökdə 3'dür. Paralelogramı bu tərəf. Üstədə paralelogramı bu tərəfini tapdımsa 16 bölünsün kökdə 3. Bu hündürlüyü də var. Sahəni tapanda S bərabərdir. 6/3 vurulsun. 16 bölünsün kökdə 3. Buradan kökdə 3'lər ixtisar gedər. Bu da eləyər 96. Müxtəlif formalarda yanaşa bilərsiniz. Biz bu formada həll etdik indi. 96 o da olacaq nə? C variantı. 18-ci sualımıza baxaq. Kürənin radiusunu 5 dəfə artırsaq həcmi necələşər? Təbii ki, kürənin həcmi 3/4 pi r kubu ilə tapılır. R kubu olduğuna görə bunu 5 dəfə artırıb 5 r yazanda kubu olanda 125 r kubu olacaq. Yəni bu 3/4'ün falan söhbəti aidiyyəti yoxdur. Düsturda olan söhbətdir. Deməli 125 dəfə artacaq. Bu da deyəcək D variantı. Bu da rahat sualdır.
19-cu sualda nə deyir? 19-cu sualda deyir ki, x kvadratı üstə gəlsin x minus 6. Bunun kvadratı üstə gəlsin modulda x kvadratı plus 4x plus 3 bərabər 0. Tənliyini həll edin. Kvadratdır, biri də modul. Bunların cəminə vaxt 0 ola bilər. Ancaq və ancaq x kvadrat plus x minus 6 bərabər 0 olmalıdır. Eyni zamanda x kvadratı plus 4x plus 3 0 olmalıdır. Amma hər ikisi eyni zamanda, ayrı-ayrı yox. Buradan x1 bərabərdir mənfi 3-ə, x2 bərabərdir 2-yə. Buradan x1 bərabərdir, deməli, ikisi də müsbət olur, düzdür, yoxsa bizə dəyə baxaq. İkisi də mənfi olur. Mənfi 3, x2 də mənfi 1. İndi biz buradan cavab olaraq mənfi 3-ü götürməliyik təkcə. Birdən deyirsiniz, bunda yox, xeyr. Dedi yaxı, ikisi də eyni zamanda 0 olmalıdır. Bu da. Hasil deyil bu. Hasil olsa hər birini 0-a çevirən qiyməti götürərəm. Amma cəm olduğuna görə hər ikisi 0 olmalıdır. Ona görə də cavab olur C variantı. Belə, növbəti sualımıza baxaq. Bircə dəqiqə. Aha. Növbəti sualımız 20-ci sual. Hani 20? Buradadır. 20-ci sualda bizə nə deyir? 20-ci sualda deyir ki, A vektoru 5K mənfi 2. B vektoru 2, 15, 6. Vektoru verilmişdir. K'nın hansı qiymətində 3A üstə gəlsin B vektorunun uzunluğu. Baxın, gəlin 3A üstə gələk B vektorunun birinci tapaq. 3A üstə gələk B. 3A üstə gələk B vektorunu tapaqsın. Birincisi bunu 3A vururam A vektorunun hamısını. 3A vektorunu tapanda olacaq 15 üstə gəlinsin 3K mənfi 6. Üstə gəlsin B nədir? 2, 15, 6. Düzdürmü? Toplayıram bunu indi. Toplayanda nə olacaq? Cəm vektoru 17. 3K-la da 15-i toplayanda 3K plus 15. 6 ilə mənfi 6 olacaq 0. İndi bu vektorun uzunluğu 17-yə bərabər olacaq. Onda belə çıxır ki, bunu kvadrata yüksəldinirəm. Yəni 17-nin kvadratı üstə gəlinsin 3K plus 15-in kvadratı üstə gəlinsin 0-ın kvadratı. Yəni vektorun komponentlərinin kvadratları cəmi onun kök alanda onun uzunluğunu verir. Bərabər olmalıdır 17-nin kvadratına. Bu tərəfdə də 17-nin kvadratı var. Burada da bunu vurub açmağa falan ehtiyac yoxdur. Bunları silsəm görərəm ki, bu 0 olmalıdır. 0 olması üçün 3K plus 15 bərabər olmalıdır. 3K plus 15 bərabər olmalıdır. Nəyə? 0-a. Buradan K olur mənfi 5. Cavab olur D variantı. Belə, növbəti sualımız 21-ci sual. 21-ci sualda bizə nə deyir? 21-ci sualda deyir ki, B parametrin hansı qiymətində deməli x böyük bərabərdir 2B kvadratı minus 3B üstə gəlinsin 7. X kiçik bərabərdir B kvadratı plus 5B çıxılsın 9. Bərabərsizlik sisteminin yeganə həlli var. Yəni, x həm nədənsə böyükdür, həm də nədənsə kiçikdir. Deməli, onda bunlar bir-birinə bərabər olmalıdır da. Yəni, bir qiymət olmalıdır. Yeganə həlli deyirsə, bir qiymət olmalıdır. Bir qiymət ilə bunların bir-birinə bərabər olduğu yerdir. Onda 2B kvadratı çıxılsın, 3B üstə gəlsin 7-ni. Bərabər götürürəm, B kvadratı üstə gələk 5B çıxılsın 9-a. Buradan B kvadratı çıxılsın 8B üstə gəlinsin 16 bərabərdir 0-a. Düzdürmü? Bu da B minus 4-ün mötərizə kvadratıdır bərabərdir 0-a. B bərabərdir 4. B-nin 4 qiymətində o deyilən söhbət olacaq. Növbəti sualımız 22-ci sual. 22-ci sualda nə deyir bizə? Deyir ki, 2, 5, 5, 7, 7, 7, 6. Belə bir 7 rəqəmli ədəd imiş bu 7 rəqəmli ədəd. 2.557.776 ədəd 7 rəqəmli ədədinin rəqəmlərini yerini dəyişməklə 6 rəqəmi ilə başlayan neçə müxtəlif 7 rəqəmli ədəd yazmaq olar? Gəlin baxaq. Yazacağım 7 rəqəmli ədədin birinci rəqəmi məlumdur. 1, 2, 3, 4, 5, 6. Düzdür. 1, 2, 3, 4, 5, 6, 7. Birinci rəqəm məlumdur. Birinci rəqəmi nədir? 6 ilə başlayan. Yerdə qaldı. Müxtəlif rəqəmli dediyinə görə 6-dan da başqa yerdə istifadə edə bilmərəm. 6 rəqəmi ilə başlayan neçə müxtəlif
7 rəqəmli ədəd yazmaq olar. Gəlsin də bu yerdə qaldı neçə? 1, 2, 3, 4, 5, 6. Normalda bu 6-nı da istifadə eləmişəm. Əlimin altında qalıb 6 rəqəm və 6 dənə də yer var. Düzdür? Burada yazıla bilən ədədlərin ümumi sayını tapmaq üçün 6 faktorial yazardım. Amma təkrarlanma söhbəti var axı. Təkrarlanma söhbəti belədir ki, 5-dən 2 dənədir. Ona görə də bunu 2 faktoriala bölməliyəm. Vurulsun, bir də 7-dən də 3-dür, bir də 3 faktoriala bölməliyəm. Nəyə görə təkrar deyirəm? Çünki 7-lərin yerini dəyişəndə təzə ədəd yaranmayacaq. Həmçinin 5-lərin yerini dəyişəndə təzə ədəd yaranmayacaq. Və 2 necə oldu? 2 bir dənədir, ona görə də məxrəcdə bir şey yazmağa ehtiyac yoxdur. İstəsəz bir faktorial da yaza bilərsiniz, amma yazmağa ehtiyac yoxdur. 3-ə can buradan getsə, burada nə qalacaq? 3-ə can burada getsə qalacaq 4, 5, bir də 6. Aşağıda da nə var? 2 var. Bununla da bu ixtisar gedər. Burada qalar 2, 2-ni 6-ya vuranda, 12, 10 da 5-ə vuranda nə olacaq? 60. Deməli, 60 dənə belə ədəd düzəltmək olar. Növbəti sualımız 23-cü sual. 23-cü sualda belə bir şəkil verib bizə. Belə bir şəkil verib bizə. B'di, C'di, E'di, D'di. Burada A'dır. Və deyir ki, AB bölək BC, baxın, AB bölək B. Bura 12K'dır. Bura 8K'dır. CD 2K'dır. Deməli, D, A, yəni AD də 3K'dır. Hamısını verib ki, AEB bucağın dərəcə ölçüsünü tapın. A, E, B üçün də bu bucağın dərəcə ölçüsünü tapmaq üçün biz bilirik ki, 12K çıxılsın 2K bölünsün 2-ni tapmaq lazımdır. Yəni 5K-nı. K-nı tapsam 5K-dan həmin bucağı tapacam. K-nı necə tapacam? Bu qövslərin ümumi cəmsi nəyə bərabərdir? 360-a. Yəni 8K, 2K, 3K və 12K. Cəmsi 360 dərəcəyə bərabərdir. Düzdürmü? 10K, bu da 15K. 25K bərabərdir. Neçəyə? 360 dərəcəyə. Düzdürmü? Səhv eləmədimsə əgər 10, 15, 10, 13, 25K. Buradan K bərabərdir. 306. Heç buna ehtiyac yoxdur. Biz 5K-nı axtarmırıq. Heç K-nı neyini tapıram ki? 5K-nı axtardığımıza görə bunu da 5-ə bölərəm. 5K-nı axtarırıq. Bunu da 5-ə bölərəm. Bunu da 5-ə böləndə nə eləyir? 72 dərəcə. Deməli, həmin bucaq neçə dərəcə olacaq? 72 dərəcə. Növbəti sualımız 24-cü suala baxaq. 24-cü sualda nə deyir bizə? M-in hansı ən kiçik tam qiymətində fx bərabərdir x kvadratı plus 2 m minus 5x plus m kvadrat. Parabolasının təpə nöqtəsi birinci rübdə yerləşir. Parabolanın təpə nöqtəsinin birinci rübdə yerləşməsi üçün, yəni burada yerləşməsi üçün, həm bunun x0-ı, həm də y0-ı nə olmalı? Sıfırdan böyük olmalı. Yəni x0 da böyüdür 0, y0 da böyüdür 0 olmalıdır eyni anda. x0 necə tapılırdı? Mənfi b bölünsün 2a. y0 necə tapılırdı? Mənfi diskriminant bölünsün 4a. Bunlar ikisi də sıfırdan böyük olmalıdır. B-nin yerində nə durub? Mənfi 2m minus 5 bölünsün 2a-amız da 1'dir. Böyüdür sıfırdan. Buradan m minus 5 kiçikdir. Sıfırdan m kiçikdir 5 olmalıdır. Eyni zamanda mənfi diskriminant necə tapılır? B kvadratı minus 4a-sı. B kvadratı, yəni 2'nin kvadratı eləyəcək 4, m minus 5'in kvadratı minus 4ac. A'mız 1'dir, c'miz də m kvadratıdır. Bölünsün 4a, a'mız da 1'dir. 4 böyüdür 0. Deməli, hər tərəfi mənfiyə vursam, həm də mötərizələr m kvadratları getsə, nə qalacaq? Surətdə qalacaq 10
M mənfi çıxılsın. Yox, üstə gəlsin 25. Kiçikdir 0 mənfiyə vurduğuma görə. Buradan 10M mənfi 10M kiçikdir mənfi 25-dən. M böyükdür 2,5-dən. Deməli, M neçə ilə neçə arasında qiymət almalıdır? M qiymət almalıdır 2,5 ilə 5 arasında. Bu ikisinin kəsişməsi olmalıydı. 2,5 ilə 5 arasından ən kiçik neçə ala bilər M? Təbii ki, 3 ala bilər. Bizdən də M-in ən kiçik tam qiymətini soruşur. Ona görə cavab olur 3. Növbəti sualımız 25-ci sual. Yenə trigonometriyə aid sualdır. Kök altında 6 sinus 25 dərəcə, kosinus 65 dərəcə. 6 kosinus 25 dərəcə, kosinus 65 dərəcənin əvəzinə də sinus 25 dərəcə yazmaq olar. Düzdürmü? Kosinus 40 dərəcə. Üstə gəlsin 1, vurulsun 3, vuraq kök altda 3 minus 1 bərabərdir. Kökün altındakı surətdəki ifadəyə sinus 2 alfanın açılışı kimi baxsam, onda geri dönüşündə nə olacaq? Kök altında 3 sinus 50 dərəcə olacaq. Məxrəcdəki kosinus 40 dərəcə zaten sinus 50 dərəcə deməkdir. Düzdür? Plus 1 vurulsun 3, kökdə 3 minus 1 bərabərdir. Bununla bu ixtisar ilə kökdə 3 qalır. Kökdə 3 plus 1. Burada da yerin dəyişdirəm. Kökdə 3 minus 1 vurulsun 3. Kvadratlar fərqi olduğuna görə 3 minus 1 vuraq 3. Cavab olacaq 6. Bunda cavab olacaq 6. 26-cı sualımız integralla bağlı sadə sualdır. İntegral 3-dən a-ya 1 bölək x dx bərabərdir 3 ln 2. Bərabərliyini a-nı tapın. 1 bölək x-in integralı hamımız bilirik ki, ln x-dır. 3-dən a-ya 3 ln 2. Yerinə qoyanda ln a çıxılsın ln 3 bərabərdir. Bu da ln 2 üstü 3 8 eləyir, düzdürmü? Bu çıxmanı da bölmə ilə əvəz eləsəm, ln a bölünsün 3 bərabərdir ln 8 deməkdir. Buradan a bölünsün 3 bərabərdir 8-ə. A bərabər olacaq 24-ə. Bunda cavab olacaq 24. Növbəti sualımız 27-ci sual. Uyğun tərəfləri paralel olan alfa və beta bucaqları üçün uyğunluğu müəyyən edin. 1. Alfa bölünsün beta bərabərdir 2 bölək 3. Birincisində yazıb. İkincisində yazıb ki, alfa bölünsün beta bərabərdir 5 bölək 4. Üçüncüsündə də yazıb ki, gəlin birinci üçün eləyək. Sonra keçək də. Uyğun tərəfləri paralel olan alfa və beta bucaqları üçün. Biz bilirik ki, uyğun tərəfləri paralel olan bucaqlar ya bir-birinə bərabərdir, ya da cəmi 180. Təbii ki, alfa bölək beta 2 bölək 3-dürsə, bunlar bir-birinə bərabər ola bilməz. Alfa olur 2k, beta olur nə? 3k. Cəmsi 180. 5k bərabərdir 180-ə. K bərabərdir neçəyə? Deməli, 180-i 5-ə böləndə 36 dərəcə. Düzdürmü? K 36-dırsa, onda alfa 72-dir, beta da 108-dir. Alfa 72 var, yox. Beta 108 var, yoxdur. Bucaqların fərqi 90-lı xeyr, bucaqların fərqi 36-dır, bəli. Fərqi var, kiçiyi var, böyüyü var. Bir dənə 36, buna gedir B. İkincisində biri 5K-dır, biri də 4K-dır. Cəmsi 9K-dır. 180-ə bərabərdir. K olur 20, biri olur 100, biri olur 80. Bucaqların kiçiyi 80-dir, D variantı var, var. Başqa da bir şey yoxdur. Üçüncüsündə alfa 3 betaya bərabərdirsə, alfa plus betanın 180 olduğunu bilirəm. Alfanın əvəzinə 3 beta yazanda 4 beta bərabər olur 180-ə. Beta olur 45 dərəcə. Beta 45-dirsə, alfa 135-dir. Nağd E variantı görürəm. A variantında da bucaqların fərqi 90-dır. Bəli, cavab olur A, E.
Buna da gelir AE. Növbəti sualımız nəhayət situasiya suallarına baxaq. Situasiya sualında yazıb ki, sandığın qapaq hissəsi yarım silindir. Aşağı hissəsi eni 0.6 metr, uzunluğu 1 metr, hündürlüyü 0.8 metr olan düzbucaqlı paralelepiped formasındadır. Sandığın sandığa hər birinin kütləsi eyni olan 10 əşya qoyularsa, sandığın kütləsi 24 kiloqram olar. Sandığa hər birinin kütləsi birinci dəfə qoyulan əşyaların birinin kütləsindən 20% çox olan 15 yeni kütləli əşya qoyulduqda isə onun kütləsi 30 kiloqram olar. Sandığın qapağının açılması üçün 4 rəqəmli parol təyin edildi. Birinci sualda deyir ki, sandığın həzmini tapın. Sandığın həzmini necə tapmaq olar? Təbii ki, sandığın həzmini tapanda, yəni 28-ci sualda birinci aşağıdakı düzbucaqlı paralelepipedin həzmini tapmaq lazımdır. Sonra da yarım silindrin həzmini tapıb üzərinə əlavə etmək lazımdır. Bax, düzbucaqlı paralelepipedin həzmi en uzunluq hündürlüyü ilə tapılır da bir-birinə vuranda. 1 vurulsun 0.6 vurulsun 0.8 eləyəcək. 0,48 metr kub. Yarım silindrin həzmini tapmaq üçün onun radiusunu bilməliyəm. Təbii ki, bu yarım silindr olduğuna görə bu tərəf til, belə deyək, bu til nə qədərdir? 0.6-sı onda belə çıxır ki, bu yarım silindr olduğuna görə bura mərkəzdir. Bura 0.3. Deməli, bunun radiusu 0.3. Oturacağın, bax, silindrin həzmini tapanda oturacağının sahəsi pi r kvadrat ilə tapılır. Pi-ni də bizə 3 verib, 3 vurulsun. R-miz 0.3, 10 kvadratı 0.9 eləyir, vurulsun. Hündürlüyümüz də 1 metr olduğuna görə 1 olur 0.27. Düzdürmü? 109-un yəni 0.27 metr kub. Amma bunun yarısını götürəcək. Çünki yarım silindrdən söhbət gedir. 0.27-ni böləndə 2-yə 0.135 düşür. Düzdürmü? Metr kub. 0.48-in üzərinə də 0.135-i əlavə eləyəndə 5. Düzdür? 1, 5, 1 deyək də 6, 0.615 metr kub eləyir. Bu birinci sualın cavabıdır. Belə. Neynədim? Aşağıdakı düzbucaqlı paralelepipedin həzmini tapdım. Üzərinə yarım silindrin həzmini əlavə elədim. İkinci sualda bizə nə deyir? İkinci sualda deyir ki, boş sandığın kütləsini tapın. 29-cu da yəni. Boş sandıq. Bax, onu həll eləmək üçün hansı hissəni oxumalıyam? Sandığa hər birinin kütləsi eyni olan 10 əşya qoyub. Sandığın öz kütləsi olsun x, plus 10 əşyanın hər birinin kütləsi olsun y, 10y. Cəmsi nə eləyəcək? Cəmsi deyir 24 olur. Sonradan deyir ki, yenə də sandığa bu səfər əvvəldən qoyulan əşya y idi hər birinin kütləsi. Deyir, bundan 20% artıq kütləli əşya qoyulur. Yəni 1.2 y ilə qoyursan. Aydındır. Məsələn, əvvəl qoyurdum 10 kilo, indi qoyuram 12 kiloluq əşya qoyuram, amma 15 dənə qoyuram bu səfərdə. 15 vurulsun 1.2 y. Bu səfərdə deyir 30 olar. Bunu həll eləmək üçün x plus 10y bərabərdir 24, x plus 18y bərabərdir 30-a. Aşağıdan yuxarını çıxsam 8y bərabərdir 6-ya, y bərabərdir 4-də 3. Y-i tapdım 4-də 3. Məndən nə istəyir? Boş sandıq. Boş sandığı necə tapacam? X üstə gəlinsin, 10 vurulsun. Y-in əvəzinə 4-də 3 gətirib yazsam bərabərdir 24-də. 0.75 ona vuranda 7.5 x bərabərdir 24 çıxılsın. 7.5 x bərabərdir 16.5 kiloqram. Boş sandığın kütləsi olacaq 16.5 kiloqram. Nəhayət 30-cu və sonuncu sualımız. 30-cu sualda nə deyir? Deyir ki, sandığın qapağının açılması üçün təyin edilmiş parolun rəqəmlərinin müxtəlif olması hadisəsinin ehtimalını tapın. Sandığa parol qoyacaqlar. Neçə rəqəmli parol qoyacaqlar? Orada yazmışdı ki, 4 rəqəmli parol qoyacaqlar. 1, 2, 3, 4 rəqəmli parol qoyacaqlar. Düzdürmü? Deməli, 4 rəqəmli parol qoyacaqlar. Hansı rəqəmlərdən istifadə edəcəklər? 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Düzdür? Bir də baxın, sandığın qapağının açılması üçün təyin edilmiş parolun rəqəmlərinin müxtəlif olması hadisəsinin ehtimalını tapın. Burada mən mümkün halların sayı yazmışam, əvvəldə yazanda. Ona baxıram. Deməli, mümkün halların sayı, rəqəmlər eyni ola bilər də, hamısı nə olacaq? 10 vurulsun, 10 vurulsun, 10 vurulsun, 10. Bu, mümkün halların sayıdır. Yəni,
parol belə ola bilər. Yəni 10.000 mümkün hal var. Əlverişli hal nədir bəs? Rəqəmləri müxtəlif olan 4 rəqəmli ədəd, amma birinci yerə də götürüb nə yazmaq olar? Birinci yerə də 0 yazmaq olar. Ona görə də birinci yeri 13 üsumundan, ikinci yeri 9 üsumundan, üçüncü yeri 8 üsumundan, dördüncü yeri isə 7 üsumundan rəqəmləri müxtəlif olan dediyinə görə. Bunlar da bir-birinə vuranda 5040 eləyir. Mən əlverişli halların sayını götürmüşəm. Ehtimalımız da nə olacaq? 10.000-də olacaq 5040. 10.000-də 5040 sıfırın biri getsə, cavab eləyəcək 0 tam 1000-də 504. Bunu da cavab olacaq 0-dan 1000-də 504. Belə. Cavablar sürətli şəkildə paylaşımda bayaqları mən burada əlverişli halların sayını düzgün cavab kimi götürmüşəm, amma ehtimal soruşulmuş. Məxrəcə 10.000 yazmaq lazım idi. Belə. Sağ olun. Ümid edirəm ki, suallar hamısı sizə tam şəkildə aydın olsun. Belə. Kanalımıza abunə olmağı yaddan çıxartmayın. Sağ olun. Təşəkkür edirəm.